Salam değerli izleyicilerim, kanalıma hoş geldiniz. Tanınmış prodüser Faiq Ələkbərov xalq artisti Röya Ayxanın 25 illik sənət yubileyi ilə bağlı keçirilən möhtəşəm konsertində səhnədə etdiyi xüsusi jestlə diqqət çəkir. O sənətçiyə onun sevdiyi rəngdə hazırlanmış qızıl gül buketi hədiyyə edib. Prodüser səhnəyə yaxınlaşaraq buketi Röyaya təqdim etdiyi anda sənətçinin yanağına dəyən dodaq boyasını nəzakət esirib. Bu səmimi jest zalda əyləşən tamaşaçıların simasında təbəssüm yaradaraq yubiley gecəsinə xüsusi apava qatıb. Bu anlar sosial şəbəkələrdə də böyük maraqla qarşılanıb. Çox sağ olun. Yəqin hep həyatımda özüm haqqında normal bir şey işlərim. Hər şey olmur. Hoş geldiniz. Ay, hoş gelmişsin. Yüreğim sen, yüreğim.